Yaxın 2-3 ay ərzində qazilərin reabilitasiya xidmətlərindən istifadəsi üçün yeni rezervasiya sisteminin istifadəyə verilməsi planlaşdırılır. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Anar Bayramov belə deyib. Bildirib ki, bununla da qazi özü xidmət almaq istədiyi reabilitasiya mərkəzini, tarixi və vaxtı özü müəyyən edə biləcək. Hazırda elektron qeydiyyat şəklində davam etdirilir. Anar Bayramov son 8 ayda həyata keçirilən reabilitasiya xidmətlərindən də danışıb. 4600 reabilitasiya xidməti həyata keçirilib. Bundan 2600 stasionar müalicə alıb, digərləri ambulator müalicə alıblar, onlayn sessiyalara qoşulublar və sosial psixoloji dəstək alıblar. Bizim agentliyin nəzdində hal-hazırda 13 reabilitasiya mərkəzi fəaliyyət göstərir. Onlardan 6-sı son illərdə əsaslı təmirdən çıxıb, yenidən qurma işləri ilə bitdikdən sonra tam müasir avadanlıqla təchiz olunub.